Herkese salam. Kanalıma hoş gelmişsiniz. Bugün size İtalyan pizzası resepti paylaşıram. Bunun için bize lazım olan erzaklar: 1 kilogram un, 1 dolu xörək kaşığı duz, 1 çay kaşığı şeker tozu əlavə edirik. Quru erzakları karıştırırız. ml ılık su, 1 paçka instant maya əlavə edirik. Mayanın həll olması üçün qarışdırırıq. ml zeytun yağı əlavə edirik. Xəmir yoğururuq. Yumuşak, ele yapışan xəmir elde edirik. Üzerini strecə bağlayırıq. Xəmiri isti yerə qoyub mayalanması üçün gözləyirik. Əmələ gəlmiş xəmirin havasını söndürürük. Dəzgaha biraz qarğıdalı unu səpirik. Xəmiri 4 eyni ölçüdə hissələrə ayırırıq. Kündə tuturuq. Kündəni yayırıq. Pizza üçün istifadə etdiyim qəlibə biraz qarğıdalı unu səpirik. Adi un da istifadə edə bilərsiniz. Yaydığımız xəmiri qəlibə yerləşdiririk. Üzərində dəliklər açırıq. Rəndələnmiş pendiri xəmirin qıraqlarına tökürük. Pendirin üzərini bağlayırıq. Pizza sosu əlavə edirik. Pizza sosunun hazırlanması videosu ətraflı şəkildə kanalımda var. Buyurub baxa bilərsiniz. Pizza sosunu hər yerə bərabər şəkildə yayırıq. Rəndələnmiş pendir tökürük. Mən cheddar pendiri istifadə etdim.
Üzərinə zövqünüzə uyğun ərzaqlar istifadə edə bilərsiniz. Mən salam istifadə etdim. Bir xörək qaşığı qədərində zeytun yağı tökürük. Doğranmış mozzarella pendiri düzürük. Öncədən isidilmiş 220 dərəcə sobada bişiririk. Möhtəşəm görüntülü İtalyan pizzası əldə etdik. Bu reseplə pizza hazırlasaz, peşman olmarsınız. Sizi əmin edirəm ki, hazırladığım pizzanın dadı restoranlardakı pizzalardan heç də fərqlənmir. Videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın.